bayram günlərdir. Paytaxt sakinlərinin bir qismi bölgələrə, bir qismi isə elə şəhərdə qalıb. Biz də gəlmişik Tarqav adlanan Nizami küçəsinə, görə insanlar necə istirahat edirlər bu günlərdə. Hal-hazırda burada Bakıda keçiririk. Hələ ki buradayıq. Şükür, elhamdülillah, bayramımız mübarək olsun. İzabella xanım. Şəkil çəkdirmə 5 manatı da var. Şəkilin ölçüsünü nasıldır? Şəkilin ölçüsünü. Telefonla çəkmək də pullandı. O da ödənişlidir, bəli. Ona qədərdir? O 3-5 arası. 3-5 arası. Bəs fotoaparatla? Profesyonelini 5-10 arası. Necə keçirsiniz bayramı? Yaxşı, normal. Biraz ürəksiz dedik elə bil. Yaxşı da, yəni karantin müddətində bu cür mümkündür ancaq. Adı Tyson'dur. Adı Tyson'dur. Tyson, hə, memnunluq eləmək, yaxşı. Sizin öz adınız nədir? Xəyal. Xəyaldır, siz mənim adaşımsınız ki. Telefondan 5 manatdır, bir çəkəndə 10 manatdır məsələn. Bir kadr yox, nə qədər çəkdirə bilirsən, o qədər. Şəkli özünüz çıxardı versiniz, yoxsa ötürsünüz? Özümüz çıxardırıq, hə, 10 dəqiqə ərzində, hə, 10 dəqiqə ərzində çıxardıb veririk. Hava isti olduğuna görə bugün şəhər ərazisində sıxlıq müşahidə olunurdu. Lakin biz hazırda görürük ki, artıq yavaş-yavaş yağış yağmağı başlayır. Bölgələrə gedmişdiniz yoxsa yox? Xeyr. Birincisi pandemiyaya görə, ikincisi də ki, uşaqlarla çox da hərəkət etmək rahat olmur ailəvi olaraq. Belə daha rahatdır da. Belə daha rahat. O zaman xoş istirahatlar. Çox sağ ol. Şəhidlərimizə görə keçirmirik. Yəni şənlikli deyilik. Sadəcə evdə uşaqlar üçün. Sadəcə əvvəl kimi bayram abu havası yoxdur. Niyə görə yoxdur? Nə bilim, yəni yoxdur, heç kimdə yoxdur bu dəqiqə əvvəlki. Super, əla, istəyirəli bütün bayramımız belə keçsin. Bir dənə maskadan canımız istəyirsə, laf yaxşı olar. Və sonda belə qənaətə gəldik ki, şəhər sakinlərinin bir qismi pandemiya ilə əlaqədar bayramı elə öz evlərinə qeyd edirlər. Fidoş, yağış güclərini qaçdıq evə.